Hər vaxtınız xeyir olsun əziz müəllimlər və müdavimlər. Bugün mən sizə Azərbaycan Respublikasında ümumi təhsilin dövlət standartlarını və eyni zamanda səriştələr mövzusunu izah etmiş olacağam. İzaha keçid almadan öncə nəzərinizə çatdırım ki, bizim yanvar qruplarımıza qeydiyyat hələ də davam edir. Deməli, dərslərimizə qoşulmaq istəyən müəllimlərimiz aşağıda qeyd etdiyim nömrə ilə əlaqə saxlayıb dərslər haqqında məlumat ala bilərsiniz. Deməli, müəllimlər, dövlət standartları nəyi müəyyən edir? Nələri müəyyən edir dövlət standartları? Deməli, ümumi təhsilin məzmununu, ümumi təhsilin idarə olunmasını, maddi-texniki bazasını, infrastrukturunu, təhsil verənlərin keyfiyyət göstəricilərini, təhsil alanların bilik, bacarıq, vərdişlər səviyyəsini, ümumi təhsil pilləsində təhsil alanların formalaşdırılan səriştələri, pedaqoji tələbləri və eyni zamanda tədris edilən məşğələ və fənləri, tədris edilən məşğələ və dərslərin ümumi saatlarının miqdarını və eyni zamanda həftəlik dərs və dərsdənkənar məşğələlərinin ümumi miqdarını, yəni saatların ümumi miqdarını və pedaqoji tələblərdir və şagirdlərin təlim nailiyyətlərinin qiymətləndirilməsi və monitorinq sistemidir ki, bunları dövlət təhsil standartları, yəni dövlət standartları müəyyən edir. Burada söz yığını çoxdur müəllimlər. Bunları öyrənməyə, əzbərləməyə ehtiyac yoxdur. Sadəcə məlumatınız olması üçün mütləq şəkildə bunları oxumalısınız. Maddi-texniki baza nədir? İnfrastruktur nədir? Düzdür, belə suallar düşmür, yəni əzbərçiliyə dayanan bir şeylər düşmür. 2022-ci ildə MİQ imtahanlarında hardasa düşürdü maddi-texniki bazadan, infrastrukturdan. Ancaq indi belə suallar düşmür. Ona görə də sadəcə məlumatınız olsun deyə oxumalısınız və canlı dərslərimizdə bunu sual-cavab edəcəm mütləq şəkildə. Deməli, məlumatınız olsun deyə oxumalısınız. Təhsil verənlərin keyfiyyət göstəriciləri hansıdır? İnfrastruktur nədir? Maddi-texniki baza nədir? Ümumi təhsilin idarə olunmasında nələr əsas götürülür? Məsələn, ümumi təhsilin idarə olunmasında 3 əsas prinsip var ki, hesabatlılıq, məsuliyyətin bölüşdürülməsi, inkişafın monitorinq prinsipləridir ki, bunlar əsas götürülür. Hesabatlılıq nədir? Hesabatlılıq odur ki, şagird müəllimə, müəllim müəllimə, müəllim direktora, müəllim direktor müavininə, direktor təhsil şöbəsinə hesabat verir. Hesabatlılıq yəni budur. Məsuliyyətin bölüşdürülməsi nədir? Hər kəs təhsil müəssisəsində öz məsuliyyətini dərk edir və inkişafın monitorinq prinsipləri nədir? Və yəni məktəbdə keçirilən monitorinqlərdir ki, bunlar təhsil alanların nailiyyət səviyyələrini yoxlamaq üçün keçirilir, həyata keçirilir. Daha sonra burada infrastruktur var, maddi-texniki baza var. Maddi-texniki baza məktəbin içindəkilərdir, belə yadınızda saxlayın. İnfrastruktur isə məktəbin çölündəkilərdir. Bunlar elə də testə düşən bir məqamlar deyil deyə, sadəcə məlumatınız olsun deyə oxuyub keçirsiniz və burada əsas olan səriştələrdir. Səriştələr nədir? Yəni, səriştə nə deməkdir? Səriştə ümumiyyətlə, deməli, bilik, bacarıq, vərdiş və dəyərlərin məcmusudur. Bilik, bacarıq, vərdiş və dəyərlərin məcmusudur səriştələr. Yəni, bir insanda bilik, bacarıq, dəyərlər formalaşıbsa, deməli, həmin insan necədir? Səriştəli insandır. Baxaq görək səriştənin növləri hansılardır? Təfəkkürlə bağlı səriştələr, fəaliyyətlə bağlı səriştələr və dəyərlərlə bağlı olan səriştələr var. Təfəkkürlə bağlı olan səriştələr hansılardır? Baxın, yaradıcı düşüncə, yəni yaradıcılıq, kreativ düşüncə, tənqidi təfəkkür, problem həll etmə, qərar qəbul etmə və müstəqil öyrənmə. Bunlar nələrlə bağlıdır? Təfəkkürlə bağlı səriştələrlə. Fəaliyyətlə bağlı səriştələr, ünsiyyət, əməkdaşlıq, rəqəmsal savadlılıq, informasiya savadlılığı, maliyyə savadlılığı və eyni zamanda yəni bunlar fəaliyyətlə bağlı olan səriştələrdir. Dəyərlər, milli kimliyin dərki, milli iftixar hissi, fəal vətəndaş mövqeyi, deməli, şəxsi və sosial məsuliyyət, demokratiya və insan hüquqlarına hörmət, mədəni müxtəlifliyə hörmət, bunlar nələrdir? Dəyərlərlə bağlı olan səriştələrə daxil olan məqamlardır ki, bunları əzbər bilməlisiniz. Gəlin baxaq görək, deməli, təfəkkürlə bağlı olan səriştələr, məsələn, dedik ki, yaradıcılıq. Yaradıcı düşüncə, belə yadımızda saxlayaq. Nə deməkdir? Baxın, yaradıcılıq deyəndə əşyalardan qeyri-adi formada istifadə etmək, bu da yaradıcılıq deməkdir. Mövcud olanlara orijinal əlavələr və düzəlişlər etmək, bu da yaradıcı təfəkkürlə bağlıdır.
qeyri-standart yanaşma nümayiş etdirmək, innovativ layihələr hazırlamaq, bunların hamısı yaradıcı təfəkkürlə bağlı olan məqamlardır. Tənqidi təfəkkürlə bağlı olan məqamlarımız var. Bildiyi və yeni informasiya arasında eynilik və fərqləri müəyyənləşdirməkdir, analiz etməkdir və əsaslandırmaq bacarığıdır, dəyərləndirmək bacarığıdır. Bunların hamısı nəyə aiddir? Təfəkkürlə bağlı olan, yəni tənqidi təfəkkürlə bağlı olan səriştələrdir. Problem həll etmə. Problem həll etmə müasir dövrümüzün daha doğrusu tələblərindən biridir. Problemin həlli ilə bağlı ehtimallar irəli sürə bilmək, problemin həlli üçün alqoritmlər qurmaq, problemin optimal həlli yollarını müəyyən etmək, problemli situasiyalarda emosional sabitlik nümayiş etdirmək, problemi konstruktiv şəkildə həll etmək. Bu zaman, yəni problemi optimist şəkildə, belə deyək də, problemi konstruktiv şəkildə həll edən insanda hansı səriştə formalaşıb sizcə? Təfəkkürlə bağlı olan səriştələr formalaşıbdır. Daha sonra qərar qəbul etmə. Harda qərar sözünü gördüsə, bilin ki, bu təfəkkürlə bağlı olan səriştədir. Qərar qəbul etmədə iştirak edir. Qərarlarının müsbət və mənfi tərəflərini proqnozlaşdırır. Qərar qəbulunda prioritetlərə əsaslanır. Əsaslandırılmış qərarlar qəbul edir və nəticə üçün məsuliyyət daşıyır. Baxın, görürsüz, hər yerdə qərar sözü var. Deməli, bu nədir? Qərar qəbul etmə təfəkkürlə bağlı olan səriştədir. Müstəqil öyrənmə. Müstəqil öyrənməyə maraq nümayiş etdirir. Öyrənmə mənbələrini kitablardır, internetdir, bunların hamısına aid edir və eyni zamanda öz öyrənmə fəaliyyətini müəyyənləşdirə, istiqamətləndirə, tamamlaya bilir. Öz öyrənmə nədir? Yəni müstəqil öyrənmədir. Bunların hamısını təmin edə bilirsə, tamamlaya bilirsə, deməli bu insanda nə formalaşıbdır? Müstəqil öyrənmə bacarığı, bu da daxildir təfəkkürlə bağlı olan səriştəyə. Öz öyrənmə fəaliyyətinin keyfiyyətini qiymətləndirmək, bu da təfəkkürlə bağlı olan səriştəmizə daxildir. Daha sonra gəlir fəaliyyət. Ünsiyyət, əməkdaşlıq, rəqəmsal savadlılıq, informasiya savadlılığı, maliyyə savadlılığı. Deməli, bunda nə formalaşıb? Baxın, müəllimlər, belə deyək də, pul və qənaət barədə məlumatlıdır. Nəyi necə xərcləyəcəyini, gəlirini, çıxarını bilən adamdır. Yəni, belə bir insanlarda nələr formalaşıbdır? Fəaliyyətlə bağlı olan səriştə formalaşıbdır. Yəni, pul sözü varsa, büdcə sözü varsa, gəlir sözü varsa, bax, bunların hamısı nədir? Maliyyə savadlılığıdır. Daha sonra informasiya savadlılığı, informasiya barədə ilkin biliklərə malik olması, informasiya axtarmağın, toplamağın yola. Baxın, informasiya toplamaq. Bunu testlərdə çox görəcəksiniz. Bu nədir? Deməli, fəaliyyətlə bağlı olan informasiya savadlılığıdır ki, fəaliyyətlə bağlı olan səriştələrə daxildir. İnformasiyanın xassələrini nəzərə almaqla onu emal edir və istifadə edir. Daha sonra İKT bacarıqlarını qatmırsınız bura, müəllimlər. İKT bacarıqları artıq rəqəmsal savadlılıqdır ki, informasiya kommunikasiya texnologiyalarını tanıyır və fərqləndirir. Eyni zamanda deməli, İKT-dən ilkin istifadə bacarıqlarını nümayiş etdirir. İKT-nin imkanlarından məqsəd yönlü şəkildə istifadə edir və eyni zamanda cəmiyyətin həyatında İKT-nin əhəmiyyətini dəyərləndirir, fəal istifadəçi bacarıqlarını nümayiş etdirir. Yəni, bir insan telefondan, belə deyək də, məqsəd yönlü şəkildə istifadə edirsə, internetdən, texnologiyadan məqsəd yönlü şəkildə istifadə edirsə, deməli bu insanda nə var? İKT bacarığı var, yəni informasiya savadlılığı var. Eyni zamanda, üzr istəyirəm, rəqəmsal savadlılıq var. İKT-dən istifadə edə bilirsə, bu olur rəqəmsal savadlılıq. Daha sonra gəlir əməkdaşlıq. Harda ünsiyyət, kollektiv, yəni ünsiyyət etiketlərinə riayət edir, öz fikirlərini nümayiş etdirir. Ana dilində ünsiyyət, xarici dildə ünsiyyət, ümumiyyətlə ünsiyyət sözünü gördünüzsə, bilin ki, bu ünsiyyət fəaliyyətlə bağlı olan səriştələrə daxil olan ünsiyyət səriştəsidir. Əməkdaşlıq isə kollektiv sözüdür. Kollektivlə işləməyə bacarırsa, kollektivlə ortaq məqsədlər üçün çalışırsa, kollektivdə birgə fəaliyyətlər və liderlik bacarıqlarını nümayiş etdirirsə, yəni kollektivlə işləməyə bacarırsa, bu cəmiyyət içərisində deməli işləməyə bacarırsa, deməli bu nədir? Əməkdaşlıqla bağlı olan səriştə inkişaf edib bu şəxsdə.
Daha sonra gəlir dəyərlərlə bağlı olan səriştələr. Milli kimliyin dərki və milli iftixar hissi, fəal vətəndaş mövqeyi, şəxsi və sosial məsuliyyət, demokratiya və insan hüquqlarına hörmət, mədəni müxtəlifliyə hörmət, bunların hamısı dəyərlərlə bağlı olan səriştələrə daxildir. Məsələn, dövlət rəmzlərini tanıyan, belə deyim, dövlət rəmzlərini tanıyan şəxs, dövlət rəmzlərinə hörmət nümayiş etdirən şəxs, Azərbaycançılıq ideyalarını mənimsədiyini nümayiş etdirən şəxs, Azərbaycançılıq ideyalarını təbliğ edən şəxs. Deməli, bu şəxsdə nə formalaşıbdır? Deməli, milli kimliyin dərki, milli iftixar hissi formalaşmış olubdur. Məsələn, şagirdlərdə müşahidə edirik ki, bayraq bilmədən yerə düşür və həmin o şagird bayrağı götürür, hətta öpüb gözünün üstünə qoyan da şagird də var. Deməli, bu uşaqda nə formalaşıbdır? Milli kimliyin dərki, milli iftixar hissi səriştəsi formalaşıbdır. Fəal vətəndaş mövqeyi. Fəal vətəndaş mövqeyi nədir? Yaşadığı bölgə, ölkə haqqında məlumatlıdır. Dövlət və dövlətçilik ənənələri barədə məlumatlıdır. Dövlət maraqlarının müdafiəsində öz rolunu dərk edir. Eyni zamanda dövlət maraqlarını müdafiə edir. Bu zaman yaşadığı ölkə haqqında məlumatlıdırsa bu insan və öz ölkəsi haqqında, öz bölgəsi haqqında biliklərə sahibdirsə, deməli bu insanda nə formalaşıbdır? Fəal vətəndaş mövqeyi səriştəsi formalaşıbdır. Şəxsi və sosial məsuliyyət, davranış, mədəniyyəti haqqında məlumatlıdır. Baxın, davranış, nizam-intizam qaydaları. Şəxsi məsuliyyətini dərk edir, şəxs-cəmiyyət münasibətlərini şərh edir, cəmiyyət qarşısında məsuliyyətini dəyərləndirir və eyni zamanda cəmiyyət qarşısında məsuliyyətini şərh edir, sosial layihələrdə iştirak edir, könüllülük fəaliyyəti ilə məşğul olur. Məsəl üçün, gedir könüllü olaraq belə deyək, uşaqlar evinə və belə deyək də yardım edir, xeyriyyətçiliklə məşğuldur, qocalar evinə gedir, belə deyək də bu zaman bu həmin şəxsdə nə formalaşıbdır? Həmin şəxsdə şəxsi və sosial məsuliyyət səriştəsi formalaşıbdır. Demokratiya və insan hüquqlarına hörmət. İnsan hüquqları barədə təsəvvürlərə malikdir. Öz hüquqlarını və vəzifələrini bilir. Digər insanların hüquq və vəzifələrinə hörmət nümayiş etdirir. Baxın, testdə belə düşür ki, deməli, deyək ki, iki sinif yoldaşıdır, iki dostdular və deməli haqsızlığa uğradığını görür sinif yoldaşının, başlayır onun hüquqlarını müdafiə etməyə. Deməli bu şagirddə nə var? Bu şagirddə demokratiya və insan hüquqlarına hörmət səriştəsi formalaşıbdır. İnsan hüquqları və azadlıqlarının mahiyyətini dərk edir. İnsan hüquq və azadlıqlarını müdafiə edir. Baxın, bunlar hamısı nədir? Dəyərlərlə bağlı olan səriştələrə daxil olan demokratiya və insan hüquqlarına hörmət səriştəsidir. Mədəni müxtəlifliyə hörmət. Müxtəlif ölkələrdən gələn şəxslərə hörmətlə yanaşır, dilinə, irqinə, dininə hörmətlə yanaşır, ələ salmır. Əgər hər hansısa bir testdə, yəni situativ testdə belə düşərsə ki, məsələn, sinifə daxil olan uşaqda uşaq xarici uşaqdır, belə deyim, xarici ölkədən gələn bir uşaqdır və sinif yoldaşları onlara gülür, onu ələ salır, onun belə deyək də görünüşünə, dilinə, belə deyək də istehza edir. Deməli, bu şagirddə nə yoxdur? Mədəni müxtəlifliyə hörmət səriştəsi yoxdur bu uşaqda. Deməli, ayrı seçkiliyin yol verilməzliyini əsaslandırır. Yəni, ayrı seçkiliyə yol vermir. Bu zaman həmin insanda, belə deyim, nə formalaşıbdır? Mədəni müxtəlifliyə hörmət səriştəsi formalaşıbdır. Birgə yaşayış qaydalarına əməl edir və eyni zamanda mədəni müxtəlifliyə hörmətlə yanaşır. Bunların hamısı nə ilə bağlıdır müəllimlər? Dəyərlərlə bağlı olan səriştələrə daxil olan mədəni müxtəlifliyə hörmət səriştəsidir. Bu qədər müəllimlər. Linki bəyənib paylaşmağı unutmayın.